Hərbi xidmətdə olan jurnalist Fərid İsmayılov xidmət etdiyi hərbi hissədəki özbaşınalıqlardan, çatışmazlıqlardan yazıb. Bu haqda şəxsi Facebook hesabında yazan İsmayılov bildirib ki, hərbi hissə rəhbərliyinin məsuliyyətsizliyi ucbatından sağlamlığına ciddi ziyan dəyib. O əlavə edib ki, xidmət etdiyi hissədə generator, içməli su və qida problemi aylarda həll edilir. Stat: Pul almadıqları əskərlər postlarda, pul verməyən əskərlər açsız vəziyyətdə düşmənlə üz-üzə dayanır. Çavuş heyəti öz maaşından əskərlər üçün qida alıb gətirir ki, xəstəlik yaranmasın. Hərbi hissə rəhbərliyi odun göndərmir, amma əskər çavuş heyəti minalanmış əraziden odun toplayır. Bölmemin komandiri yuxarı komandanlığa problemləri, onların həll yollarını çatdırır, fayda isə yoxdur. Statın sonu. Fərid İsmayılov deyir ki, məzuniyyətdə olduğu dövrdə onunla əlaqə saxlayan aidiyyəti qurumlara problemlər barədə məlumat versə də bir ay ərzində heç biri həll olunmayıb. İsmayılov vurğulayıb ki, qarşılaşdığı problemləri nə vaxt dilə gətirərsə, xidmət etdiyi bölmənin komandiri münasibəti olan zabit heyəti danlanır. Məsələ ilə bağlı Müdafiə Nazirliyindən bildirilib ki, hərbi xidmətdə olan hər bir hərbi qulluqçunun ailə vəziyyəti, sosial statusu, cəmiyyətdə tutduğu mövqeyi və digər amillərdən asılı olmayaraq onlar nizamnamələrin tələblərinə uyğun olaraq xidmət keçir və komandanlıq tərəfindən eyni diqqət və qayğı ilə əhatə olunurlar. Stat bildirir ki, hərbi qulluqçunun məlum müraciətində səsləndirilən fikirlər yalandır, əsassızdır. Bu kimi qeyri-adekvat çıxışlar ordumuzun nüfuzuna xələl gətirmək istəyən qüvvələrin məqsədlərinə xidmət edir. Sosial şəbəkələr vasitəsilə ordumuzun xidməti fəaliyyətinə müdaxilə edilməsi cəhdini qəti surətdə pisləyir və belə addımları yol verilməz hesab edirik. Statın sonu.